Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Etibarlı xəbərin ən doğru ünvanı ATV xəbərin saat 16-ya olan buraxılışına baxırsınız. Efirdə Cavid Sadıqovdu, əvvəlcə anonslar. Prezident İlham Əliyev Manqalustan, Cənubi Afrika Respublikası, Çad Respublikası, Yeni Zelandiya və Efiopiya Federativ Demokratik Respublikasının ölkəmizdə yeni təyin olunan fövqəladə və səlahiyyətli səfirlərinin etimadnamələrini qəbul etdi. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva dünya şöhrətli opera və estrada müğənnisi. Bəstəkar Müslüm Maqamayevin 80 illik yubileyinə həsr olunan xatirə gecəsində iştirak etdilər. Ordumuz istənilən təxribatın qarşısını almağa hazırdır. Müdafiə Nazirliyi ölkəmizin hava məkanının etibarlı müdafiə olunduğunu açıqladı. Laçın rayonunda daha bir erməni təxribatı. Sarıbaba yüksəli istiqamətində qanunsuz erməni silahlı dəstələrinin bastırdığı daha 170-ə yaxın piyadə əleyhinə min aşkar edildi. Azərbaycan sərhəd mühafizəsinin yaranmasından 103 il ötür. Şabranda meşə yanğınları ilə mübarizə davam edir. İndi isə daha ətraflı. Prezident İlham Əliyev bugün Monqolistanın ölkəmizdə yeni təyin olunan fövqəladə və səlahiyyətli səfiri Komusren Muxbayarın etibarnaməsini qəbul edib. Komusren Muxbayar etibarnaməsini dövlətimizin başçısına təqdim etdi. Prezident İlham Əliyev səfirlə söhbət etdi. Səfir Monqolistan prezidenti Uxnagin Xurisulxün salamlarını prezident İlham Əliyevə çatdırdı. Dövlətimizin başçısı salamlara görə minnətdarlığını bildirdi, onun da salamlarını Monqolistan prezidentinə çatdırmağı xahiş etdi. Dövlətimizin başçısı iki tərəfli münasibətlərə toxunaraq siyasi sahədə qarşılıqlı fəaliyyətin yaxşı səviyyəsindən məmnunluğunu bildirdi. Beynəlxalq təşkilatlarda fəal əməkdaşlığın həyata keçirildiyini dedi. İki tərəfli formatda tam qarşılıqlı anlaşmanın mövcud olduğunu vurğuladı. Bu baxımdan prezident İlham Əliyev iqtisadi əlaqələrin genişləndirilməsi üçün ticarət səviyyəsinin artırılmasının, biznes dairələri arasında təmasların genişləndirilməsinin zəruriliyini qeyd etdi və investisiya layihələrinə baxılmasının da mümkünlüyünü bildirdi. Dövlətimizin başçısı eyni zamanda Azərbaycanın beynəlxalq nəqliyyat dəhlizi imkanları nəzərə alınaraq, nəqliyyat sahəsində bundan başqa humanitar sahədə də əməkdaşlıq üçün yaxşı imkanların olduğunu vurğuladı. Prezident İlham Əliyev səfirin ölkələrimiz arasında əlaqələrin inkişaf etdirilməsi işində səylərini əsirgəməyəcəyinə ümidvar olduğunu bildirdi. Komusren Muxbayar son illərdə, xüsusilə 2018-ci ildə Monqolistan prezidentinin Azərbaycana səfərindən sonra ikitərəfli əlaqələrin fəal şəkildə inkişaf etdirildiyini dedi. Səfir bu il ölkələrimiz arasında diplomatik münasibətlərin qurulmasının 30 illiyinin qeyd olunduğunu vurğulayaraq, Monqolistan prezidentinin Azərbaycan prezidentinə onun üçün münasib vaxtda ölkəsinə səfərə dəvətini çatdırdı. Prezident İlham Əliyev dəvəti minnətdarlıqla qəbul etdi. Görüşdə təhsil, turizm, investisiya sahələrində əməkdaşlıq məsələləri müzakirə olundu. Prezident İlham Əliyev bugün Cənubi Afrika Respublikasının ölkəmizdə yeni təyin olunan fövqəladə və səlahiyyətli səfiri Dipu Berta Letsatsi Dubanın etibarnaməsini qəbul edib. Dipu Berta Letsatsi Duba etibarnaməsini Prezident İlham Əliyevə təqdim etdi. Dövlətimizin başçısı səfirlə söhbət etdi. Ölkələrimiz arasında münasibətlərin çox yaxşı səviyyədə olduğunu qeyd edən Prezident İlham Əliyev siyasi, iqtisadi, ticarət, investisiya sahələrində əməkdaşlığın fəallaşdırılmasının zəruriliyini qeyd etdi. Prezident İlham Əliyev eyni zamanda vurğuladı ki, siyasi sahədə təmasların çox yaxşı səviyyədə olmasına baxmayaraq, iqtisadi ticari göstəriciləri aşağı həddədir. Bu baxımdan dövlətimizin başçısı iqtisadi əlaqələrin genişlənməsi üçün mövcud potensialdan istifadə ediləcəyinə ümidvar olduğunu bildirdi. Azərbaycanın Afrika qitəsi ölkələri ilə münasibətlərinin daha da genişləndirildiyini deyən Prezident İlham Əliyev qoşulmama hərəkatında əməkdaşlığımızı vurğuladı. Ölkəmizin bu təşkilat çərçivəsində həmrəyliyinin gücləndirilməsi istiqamətində çox ciddi səylər göstərildiyini bildirən dövlətimizin başçısı Azərbaycanda qoşulmama hərəkatı parlament şəbəkəsinin Bakı konfransının və qoşulmama hərəkatı gənclər sammitinin keçirilməsini bunun yaxşı nümunəsi kimi dəyərləndirdi. Dipu Berta Letsatsi Duba ölkəsinin Azərbaycana, regionda və ümumilikdə strateji tərəfdaş kimi münasibət göstərdiyini qeyd edərək, əməkdaşlığımızın daha yüksək səviyyə qaldırılmasında Cənubi Afrika Respublikasının maraqlı olduğunu vurğuladı. Səfir münasibətlərimizin daha da genişlənəcəyinə ümidvarlığını ifadə etdi.
Söhbət zamanı turizm sayəsində əməkdaşlıq məsələləri müzakirə edildi. İki ölkənin biznes dairələri arasında münasibətlərin yaradılmasının və iqtisadi ticarət əlaqələrinin genişləndirilməsinin vacibliyi qeyd olundu. Prezident İlham Əliyev bugün Çad Respublikasının ölkəmizdə yeni təyin olunan fövqəladə və səlahiyyətli səfiri Adım Danqay Nokurgetin etimadnaməsini qəbul edib. Adım Danqay Nokurget etimadnaməsini dövlətimizin başçısına təqdim etdi. Prezident İlham Əliyev səfirlə söhbət etdi. Ölkələrimiz arasında siyasi əlaqələrin çox yaxşı səviyyədə olduğunu bildirən dövlətimizin başçısı eyni zamanda beynəlxalq təşkilatlar çərçivəsində, o cümlədən İslam Əməkdaşlıq Təşkilatı Qoşulmama Hərəkatında da sıx əməkdaşlıq həyata keçirildiyini bildirdi və ölkələrimizin bir-birinə qarşılıqlı dəstək göstərdiyini dedi. Bu xüsusda Azərbaycanın Qoşulmama Hərəkatına sədrlik müddətinin uzadılmasının Çad tərəfindən dəstəklənməsini məmnunluqla qeyd etdi. Prezident İlham Əliyev beynəlxalq təşkilatlarda Çadın Azərbaycanın ədalətli mövqeyini dəstəkləməsini və Qarabağın işğaldan azad edilməsini alqışlamasını yüksək qiymətləndirdi. Dövlətimizin başçısı işğal dövründə Ermənistan tərəfindən torpaqlarımızda maddi mədəniyyət abidələrimizin, İslam dininə aid mədəni irsimizin, 65 məscidimizin yerlə yeksan olunduğunu qeyd etdi. Prezident İlham Əliyev siyasi əlaqələrimizin yaxşı səviyyəsi nəzərə alınaraq ticari iqtisadi əməkdaşlığın da müsbət nəticələr verəcəyinə əminliyini ifadə etdi. Dövlətimizin başçısı, Çadın nümayəndəsi, İslam Əməkdaşlıq Təşkilatının baş katibi Hüseyn İbrahim Tahanın Azərbaycana səfərini, eyni zamanda işğaldan azad edilmiş Şuşada olmasını və bu yaxınlarda onunla Konya'da İslam həmrəyliyi oyunları çərçivəsində görüşünü məmnunluqla xatırladı. Adım Danqay Nokurget səfir kimi fəaliyyətində əlaqələrimizin möhkəmləndirilməsi istiqamətində səylərini əsirgəməyəcəyini bildirdi. Səfir dedi, siz İslam ümmətində öz müdrik rəhbərliyinizlə seçilən bir şəxsiniz və həmçinin bu ümmətə aid olan bütün ölkələr arasında, qardaşlıq telləri ilə bir-birinə bağlı olan dövlətlər arasında əməkdaşlığın genişləndirilməsində, iş birliyinin daha da möhkəm bünövrə əsasında qurulmasında öz yanaşmanızla seçilən bir insansınız. Adım Danqay Nokurget Azərbaycanın Qoşulmama Hərəkatı və İslam Əməkdaşlıq Təşkilatı çərçivəsində Afrika ölkələrində həyata keçirdiyi humanitar xarakterli layihələrin böyük önəm daşıdığını vurguladı və bunu yüksək qiymətləndirdi. Səfir bu təşkilatların üzv ölkələrindən olan tələbələrin Azərbaycanda təhsil alması üçün ölkəmiz tərəfindən qrantların ayrılmasını xüsusi olaraq vurguladı. Prezident İlham Əliyev bugün Yeni Zelandiyanın ölkəmizdə yeni təyin olunan fövqəladə və səlahiyyətli səfiri xanım Zu Dawn Colson Sinclair'in etimadnaməsini qəbul edib. Zu Dawn Colson Sinclair etimadnaməsini Prezident İlham Əliyevə təqdim etdi. Dövlətimizin başçısı səfirlə söhbət etdi. Prezident İlham Əliyev ölkələrimiz arasında əməkdaşlığın fəallaşdırılması üçün mövcud imkanlardan istifadə etməyin zəruriliyini vurguladı. Əlaqələrin genişləndirilməsinin qarşılıqlı maraqlarımıza cavab verdiyini dedi. Azərbaycanla Yeni Zelandiyanın bir-birindən uzaqda yerləşməsinə baxmayaraq, siyasi sahədə yaxşı dialoqun mövcud olduğunu bildirən dövlətimizin başçısı, eyni zamanda iqtisadi ticarət əlaqələrinin inkişaf etdirilməsinin önəmini qeyd etdi. Bu baxımdan ölkələrimizin imkanları barədə məlumatların çatdırılmasının, biznes dairələri arasında təmasların qurulmasının zəruri olduğu vurğulandı. Zu Dawn Colson Sinclair ilk dəfə Bakıya səfər etdiyini bildirərək dedi ki, çox gözəl ölkə olan Azərbaycana gəlişindən məmnunluq hissi duyur. Səfir də öz növbəsində əlaqələrin genişləndirilməsi üçün mövcud potensialın reallaşdırılmasının vacibliyini bildirdi. Bu il ölkələrimiz arasında diplomatik əlaqələrin qurulmasının 30 illiyinin qeyd edildiyini vurğulayan səfir, beynəlxalq müstəvidə Azərbaycan və Yeni Zelandiyanın əlaqələrinin genişləndirilməsinin işinə böyük önəm nümayiş etdirdiyini dedi. Prezident İlham Əliyev bugün Efiopiya Federativ Demokratik Respublikasının ölkəmizdə yeni təyin olunan fövqəladə və səlahiyyətli səfiri Adem Muhammed Mahmudun etimadnaməsini qəbul edib. Adem Muhammed Mahmud etimadnaməsini dövlətimizin başçısına təqdim etdi. Prezident İlham Əliyev səfirlə söhbət etdi.
Münasibetlerimizin yaxşı tarixe malik olduğunu bildiren dövlətimizin başçısı hazırda iki tərəfli səviyyədə müxtəlif sahələrdə uğurlu əməkdaşlığın həyata keçirildiğini qeyd etdi. Eyni zamanda beynəlxalq təşkilatlar çərçivəsində də qarşılıqlı dəstəyin bundan sonra da davam edəcəyinə ümidvar olduğunu bildirdi. Prezident İlham Əliyev iqtisadi ticaret əlaqələrinin genişləndirilməsi üçün də mövcud imkanlardan istifadə edilməsinin önəmini vurğuladı. Adem Muhammed Mahmud, Efiopiya prezidenti Sahlevork Zevdenin və baş nazir Abi Əhməd Əlinin salamlarını dövlətimizin başçısına çatdırdı. Prezident İlham Əliyev salamlara görə minnətdarlığını bildirdi, onun da salamlarını Efiopiya prezidenti və baş nazirinə çatdırmağı xahiş etdi. Səfir qeyd etdi ki, gözəl ölkə olan Azərbaycanda etimadnaməsini təqdim etməkdən böyük şərəf hissi duyur. Adem Muhammed Mahmud da öz növbəsində əməkdaşlığımızın müxtəlif istiqamətlərdə, o cümlədən investisiya və ticarət sahələrində genişləndirilməsi üçün ölkələrimizin malik olduğu potensialdan istifadə edilməsinin zəruriliyini vurğuladı. Səfir Azərbaycanın böyük təcrübə və potensiala malik olduğunu deyərək, münasibətlərimizin inkişafı istiqamətində səylərini əsirgəməyəcəyini bildirdi. Görüşdə dövlətimizin başçısının təşəbbüsü ilə Azərbaycanın COVID-19 pandemiyası zamanı qoşulmama hərəkatına üzv, xüsusən də Afrikadan olan ölkələrə humanitar və maliyyə yardımları göstərməsi xüsusi olaraq vurulandı. Avqustun 17-sində Heydər Əliyev Fondunun təşkilatçılığı ilə dünya şöhrətli opera və estrada müğənnisi, bəstəkar Müslüm Maqomayevin 80 illik yubileyinə həsr olunmuş xatirə gecəsi keçirilib. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva gecədə iştirak ediblər. Heydər Əliyev Fondunun təşkilatçılığı ilə Yaşıl Teatr Bakı konsert kompleksində keçirilən tədbirdə Azərbaycan və xarici ölkə bəstəkarlarının əsərləri, eləcə də Müslüm Maqomayevin repertuarından əsərlər səsləndi. Gecədə Müslüm Maqomayev haqqında video çaxlar nümayiş olundu. Konsertdə Azərbaycan Respublikasının xalq artistləri Azər Zeynalov, Dinarə Əliyeva, Elçin Əzizov, Emin, Samir Cəfərov, əməkdar artist Azər Rıza, Başqırdıstan Respublikasının xalq artisti Askar Abdurazakov, Gürcüstan Respublikasının xalq artistləri Nani Briqvadze, Vaxtan Kikabidze, İtalyalı tenor, dünya şöhrətli müğənni Alessandro Safina, Nürnberg Opera Teatrının solisti, vokalçıların Müslüm Maqomayev adına birinci beynəlxalq müsabiqəsinin laureatı Cavid Səmədov, Rusiya Federasiyasının əməkdar artisti Yana Milikayeva və digər ifaçılar çıxış etdilər. Müslüm Maqomayev ilk dəfə səhnəyə 14 yaşında çıxıb. 1960-70-ci illərdə sənətkarın şöhrəti artıq bütün dünyaya yayılmışdı. 31 yaşında SSR xalq artisti adına layiq görülən Müslüm Maqomayevin milli musiqi mədəniyyətimizin inkişafındakı xidmətləri danılmazdı. Bu gün unudulmaz bir gündür. Bu gün səhər Əziz Müslümün abidəsini açdıq şəhərimizin ən gözəl yerlərindən birində, bulvarda. Onu da bildirməliyəm ki, bugünə qədər bulvarda heç bir abidə olmamışdır. Birinci abidə Müslümün şərəfinə qoyulub. Və bu təbiidir, çünki bulvar bizim şəhərimizin gözüdür. Bulvar Müslümün də ən sevimli yeri olmuşdur. Və bugün bu abidə bir də onu göstərir ki, nə qədər Azərbaycan xalqı Müslümü sevirdi və nə qədər o bu sevgiyə layiq idi. Bugün bizim gözəl incəsənət ustaları bizə gözəl bir hədiyə bəxş etmişlər.
Mən əminəm ki, bu konserti dinleyen herkes büyük zövq almıştır. Bir daha Müslüm'ün unutulmaz siması gözümüzün önünden keçdi. Onu yakından tanıyanlar bir daha gördüler ki, ne kadar büyük sənətkar, ne kadar güzel insanıydı. Я хотел бы поблагодарить всех участников сегодняшнего концерта. Сегодня с утра мы отмечаем День Муслима на самом красивом месте города, на Приморском бульваре, прямо на фоне любимого всеми нами Каспийского моря, который он воспевал в своей незабываемой песне «Синяя вечность», стоит великолепный памятник Муслима. Олицетворяет его красоту, его талант, его стать, его гордый облик, его достоинство. И я сегодня, когда мы памятник открывали, сказал, что песня «Прощай, Баку», которая сейчас прозвучала, она была написана им уже незадолго до его кончины. И я ее услышал впервые на церемонии прощания с Муслимом в Баку, в здании филармонии, и очень сильно она подействовала, потому что он прощался с городом, прощался с друзьями, прощался со своей жизнью. И как тяжело ему было написать эту песню, и какие чувства он испытывал, об этом можно только догадываться. И, конечно же, говоря об этом, я сказал, что вот этот памятник, который здесь стоит, он говорит о том, что Баку с Муслимом никогда не прощался и никогда не простится. И он с нами. Я хочу поблагодарить наших исполнителей. Сегодня прекрасные азербайджанские голоса, я уверен, покорили всех нас. Это наша гордость. Это говорит о том, что дело Муслима живет. И поколение из поколения представители нашего народа достигают вершин в творчестве. И мы гордимся сегодня, как Муслимом всю жизнь гордились и гордимся, так и гордимся сегодняшними нашими прекрасными исполнителями. И, конечно, хотел бы особо поблагодарить гостей, которые прибыли из дружественных стран, наших дорогих, любимых, поблагодарить за то, что вы в этот день с нами, поблагодарить за вашу любовь, за ваши воспоминания о Муслиме, за ваши отношения. Сегодня незабываемый день. Мы еще раз, вспоминая нашего дорогого друга, брата, великого сына азербайджанского народа, говорим, что Муслим всегда с нами. И сегодня Нани Ханум об этом спела. Уважаемый Вахтанг спел прекрасную песню, посвященную нашей стране, и изумительные попури. И все наши исполнители, кто сегодня выступал, были вдохновлены образом Муслима. Дай Бог всем здоровья, всем странам, всем народам благополучия. Яшасын Азербайджан!
Heydər Əliyev Fondunun təşkilatçılığı ilə keçirilən dünya şöhrətli opera və estrada müğənnisi bəstəkar Müslüm Maqomayevin 80 illik yubileyinə həsr olunan xatirə gecəsinə bu gün saat 20:30-da baxa bilərsiniz. Laçın rayonunun şərq hissəsində Sarıbaba yüksəkliyinin şimal-qərb istiqamətində qanunsuz erməni silahlı dəstələrinin bastırdığı daha 170-ə yaxın piyada əleyhinə mina aşkarlanıb. Qeyd edək ki, avqustun 15-də də həmin ərazidə minalanmış sahədən piyada əleyhinə minalar çıxarılaraq daşınıb və təhlükəsizlik qaydalarına riayət olunmaqla utilizasiya edilib. Bu minaların hamısı Vətən müharibəsindən sonra 2021-ci ildə Ermənistanda istehsal olunub. Gördüyünüz ərazidə 2021-ci il Ermənistan istehsalı olan PM7 tipli mina sahəsi aşkar edilmişdir. İlk gündə 991 ədəd 2021-ci il PM7 tipli mina aşkar edilərək zərərsizləşdirilmişdir. Bəs proseslər ondan sonra hansı formada icra olundu? Proseslər ondan sonra komandanlığın tapşırığı ilə digər qruplar da fəaliyyətə başladı və gördüyünüz bu ərazidə əlavə olaraq dünənki gün ərzində 168 ədəd 2021-ci il Ermənistan istehsalı olan PM7 tipli mina sahəsi aşkar olunmuşdur və hal-hazırda həmin minaların zərərsizləşdirmə prosesi həyata keçirilir. Ölkəmizin hava məkanı etibarlı müdafiə olunur. Hərbi hava qüvvələrinin hava hücumundan müdafiə bölmələrini sutka boyu fasiləsiz olaraq xidmət aparır. Hava məkanlarımız daima izlənir və müvafiq tədbirlər görülür. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Qeyd olunub ki, yüksək döyüş hazırlığının nəticəsidir ki, hava hücumundan müdafiə bölmələrinin sayğılığı sayəsində avqustun 13-ü Şuşa şəhəri ətrafında bölmələrimizin mövqeləri üzərindən kəşfiyyat məqsədi uçuşlar həyata keçirməyə cəhd göstərən qanunsuz erməni silahlı dəstələrinin məxsus kvadrokopter aşkar edilmiş və xüsusi usulla endirilərək ələ keçirilib. Azərbaycan-Ermənistan dövlət sərhədində, eləcə də Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisində döyüş növbətçiliyi aparan ordumuzun şəxsi heyəti istənilən təxribatın qarşısını almağa hazırdır. Təqvimdə bugün yalnız Azərbaycan sərhədçilərinə görə deyil, xalqımız və qədim ənənələrə malik dövlətçilik tariximiz üçün də əlamətdardır. Çünki dövlətlərin tarixi eyni zamanda onun sərhədlərinin tarixidir. Əməkdaşımız Nuray Mustafanın dövlət sərhədinin 103 illiyi ilə bağlı hazırladığı reportajı operatorumuz Elbrus Musayevin görüntüləri ilə diqqətinizə çatdırırıq. Vətən sərhəddən başlayır və buna görə də ölkə hüdudlarına daxil olunan andan etibarən sərhəd nəzarəti başlayır. Hava gəmisi hava limanına eniş etdikdən sonra sərnişinlər sərhəd rejim zonasına daxil olur. Bundan sonra sərnişinlər fərdi qaydada xidməti kabinlərinə yaxınlaşır, özlərinə məxsus sənədləri təqdim edir. Sərhəd nəzarəti tərəfindən sənədlərin etibarlılığı, həmin şəxsə aid olması yoxlanılır. Bundan sonra rəsmiləşdirilərək gedişmələrə yol vermədən dövlət sərhədindən buraxılır. Dövlətçiliyin mühüm atributlarından sayılan sərhədimizin öz vətəndaşlarımız tərəfindən qorunması müstəqilliyimizin əsas amillərindəndir. Milli sərhəd mühafizəsini yaşadan və inkişaf etdirən dövlət sərhəd xidməti də keçmişinə ehtiramla, gələcəyinə inam hissi ilə yanaşır, bugünündən qürur duyur. Sərhədçilərimiz hal-hazırda işğaldan azad edilən ərazilərdə Azərbaycan-Ermənistan sərhədində qoruyur. Bu sərhəd də bərpa edilib və sərhəd boyunca bütün lazımi infrastruktur işləri aparılır, bütün texnika səfərbər edilib və bu sərhədin uzunluğu 500 kilometrə yaxındır. Biz vətən müharibəsində qələbə qazanaraq bu sərhədi də tam bərpa etdik. Sərhədlərin mühafizəsi təhlükəsizliyin, suverenliyin, ərazi bütövlüyünün təmin edilməsi məqsədi ilə həm sərhəd dövlətlərlə əməkdaşlıq və sərhəd mübahisələrinin sülh yolu ilə həll edilməsi prinsipləri əsasında həyata keçirilən xidməti fəaliyyətdir. Geniş maddi baza, müasir texniki vasitələr və peşəkar kontingentə malik hərbi birləşmələrlə beynəlxalq terrorçuluğa, qeyri-legal miqrasiyaya, narkotik vasitələrin qanunsuz dövriyyəsinə, qaçaqmalçılığa, kütləvi qırğın silahlarının və onların komponentlərinin yayılmasına qarşı mübarizə aparan, eləcə də Xəzər dənizində karbohidrogen ehtiyatlarının
hasılatının, ixrac neft-qaz infrastrukturunun uğurla mühafizəsini həyata keçirən Dövlət Sərhəd Xidmətinin təməlini Sərhəd Mühafizə Qüvvələri təşkil edir. Sərhəd pozularsa, minlərlə insan onun uğrunda şəhid olmağa and içər. Sərhədlərimizin mühafizəsini şəxsi heyət, silah və texnika, xidməti at və itlərdən, gecə görmə və gündüz görmə cihazlarından, həmçinin müasir texniki vasitələrdən istifadə edərək gecə və gündüz fasiləsiz həyata keçiririk. Buna görə də bugün istər ən yüksək zirvədə, istərsə dənizin ən dərinliyində Azərbaycan bayrağı dalğalanır. Sərhədlərin mühafizəsi yalnız qurudan deyil, dənizdən də həyata keçirilir. Xəzərin ölkəmizə mənsub ərazilərində sərhədçilərimiz xüsusi əməliyyatları icra edirlər. Biz neft-qaz çıxarma rayonlarının sualtı təxribatına qarşı müdafiə və mühafizəsini təmin edirik. Proses Mi-17 tipli helikopterlər, iti sürətli amfibiya katerləri, sualtı qayıqlar, dalğız ləvazimatları, xüsusi əməliyyatlar üçün qapalı və yarım qapalı avadanlıqlar, APS avtomatı və SPP tapançası ilə icra olunur. Sərhədlərimizi göz bəbəyi kimi qoruyanlar üçün hava şəraitinin də fərqi yoxdur. Hidrometeoroloji proqnozdan asılı olmayaraq hər zaman vətənin keşiyindədirlər. Sahil mühafizəsi qarşıya qoyulan tapşırıqları müasir radionavigasiya və raket artilleriya qurğuları ilə təchiz edilən müasir gəmilərlə təmin edilir. Həmçinin hazırda olduğumuz gəmi raket əleyhinə müdafiə kompleksi, sual təxribat qüvvə və vasitələrinin aşkar olunması üçün hidroakustik qurğu, iti sürətli qayıqlar, güclü enerji qurğuları və digər müasir texnika avadanlıqlarla təchiz edilir. Biz ölkə sərhədlərimizin dənizdən toxunulmazlığını şərəflə təmin etməyə daim hazırıq. Təyyarə əsgərləsinin qarşısına qoyulan tapşırıq düşmənin hava hücumuna müdafiə vasitələrinin yerinin aşkar edilməsi və ya əvvəlcədən seçilmiş hədəfləri şığı yaraq məhv etməsi idi. Tapşırığı əsasən ekipajlar qalxış yerinə yetirdikdən sonra tərk etmə nöqtəsinə uçuş yerinə yetirir. Tərk etmə yerinə yaxınlaşdıqda təyyarəni avtopilot rejiminə çevirərək düşmən mövqələri istiqamətləndirir. Dövlət Sərhəd Xidmətinin Hermes və Qırğı tipli kəşfiyyat pilotsuz uçuş aparatlarının, eyni zamanda Harop və Quzğun tipli zərbəyici pilotsuz uçuş aparatlarının qarşılıqlı olaraq peşəkar tətbiqi nəticəsində düşmənin əsas strateji əhəmiyyətli hədəfləri, o cümlədən Toçko-U, Elbrus operativ taktiki raket sistemləri, S-300, ASA, TOR, KRUG, KUB, Zenit raket kompleksləri, radioelektron mübarizə stansiyaları, tankları, piyada döyüş maşınları və digər texnikaları, komanda idarə etmə məntəqələri, ümumilikdə 290 sayda düşmən hədəfi, xeyli sayda canlı qüvvəsi məhv edildi. Hərbi əməliyyatlar səmada başladı. İlk anlarından etibarən Dövlət Sərhəd Xidmətinin aviasiyası çox əhəmiyyətli və effektiv şəkildə döyüşlərə qoşulmuşdur. Mi-17-1B helikopterləri vətən müharibəsində bir çox vacib tapşırıqlar icra etmişdir. Helikopterlərimiz yaralıların təxliyəsi, hərbi yüklərin və canlı qüvvənin daşınması kimi vacib tapşırıqların öhdəsindən uğurla gəlmişdir. Dövlət Sərhəd Xidmətinin aviasiyasının döyüşlərdəki taktikası indi də bir çox aparıcı orduların hərbi strateji araşdırma mərkəzlərində öyrənilir. Dövlətin varlığını təyin edən nöqtələrin başlanğıcı. Bütün bunların təməlində isə dövlət sərhədlərimizin mühafizəsinə ən yüksək səviyyədə verilən önəm durur. 103 ildir bu missiya uğurla icra edir. Bayramınız mübarək, əziz sərhədçilər. Nuray Mustafa, Elbrus Musayev, ATV Xəbər. Şabranda yanğınla mübarizə tədbirləri davam edir. Yanğının söndürülməsinə amfibiya təyyarə də cəlb olunub. Qubada da yanğının qeydə alınan sahə aşkar edilib. Şabran rayonunda baş verən yanğınla mübarizə tədbirləri davam edir. Fövqəladə Hallar Nazirliyinin rəsmiləri tərəfindən əraziyə baxış keçirdi. Müzik
Zeyve ve Gidiver kentleri arasındaki arazilerde de yangın aşkarlanıb. Məhz bu arazilere canlı qüvvə cəlb olunub. Yangının söndürülmesi ve yayılmasının karşısını almak için tedbirler görülür. Gördüğünüz gibi Zeyvə kəndə ərazisində, meşəli ərazidə baş götürən yangın ətraf ərazilərə yayılır. Hazırda Fövqəladə Hallar Nazirliyinin yangın söndürən maşını əraziyə daxil oldu. Nurla! Ay Nurla! Saxlasın, suyu saxlasın. Traktorda yol açır, söndürmə imkanlarımız burada gəlir. O tərəfdə indi vəziyyət çıxan demiş olur. Bizə dəstək versələr o tərəfə hansı şey. Ora mən indi göndərəcəm. Məşəlikdir, sürü şəxsiyyətidir. Mümkün deyil, mən göndərəcəm. Olur. Yaxşı olur, mənə əlaqə saxlayır. Yaxşı da var. Etibar müəllim, hazırda biz hansı kəndin ərazisində? Burada nə kimi tədbirlər, tapşırıqlar verildi? Zeyvə kəndindəyik. Burada küləyin qalxması ilə biraz yanğın burada nəzarətdən çıxmışdı. Yani indi nəzarət altına almışıq. Ələbə Bakıdan qüvvələr də gəlib. Mülki müdafiə qoşunlarından 100 nəfərdən ibarət şəxsiyyət gəlib. İndi söndürmə işlərini davam etdiririk. Yəni biz az əvvəl kənd sakinlərindən görüşdük. Biraz narahatlıq ifadə edirdilər. Narahatlığa ehtiyac yoxdur. Bu bilirsiniz ki, hava istisi deyil, küləkli havadır. Ona görə də yanğın təzdən qızışıb. Gördüyünüz kimi yanğın da əkin sahəsində od vurulub. Ondan düşübdür. Və bəzi yerlərdə də, meşəyə yaxın yerlərdə də bizə elə gəlir ki, insan faktoru var. Biz də söndürürük. Görürsünüz nə qədər canlı qüvvə, texnika cəlb eləmişik. Söndürmə işləri davam etdirilir. Yəqin ki, günün axırına tam nəzarət altına götürəcək. Ərazidə yanğının qarşısını alınması üçün canlı qüvvə, helikopterlər və amfibiya tipli təyyarələr də iştirak edir. Ruslan Əsənov, Elşad Heydərov, Rauf Məmmədov, AzTV Xəbər. Hörmətli tamaşaçılar, indi biz Qubaya bağlanırıq. Hazırda Vəlvələ kəndində olan əməkdaşımız Ruslan Həsənov bizimlə birbaşa bağlantıda bölgədən son məlumatları çatdıracaq. Ruslan, salam, eşidirik səni. Salam Cavid, gördüyünüz kimi biz hazırda Qubanın Vəlvələ kəndi yaxınlığındayıq. Vəlvələ kəndi yaxınlığında, bax gördüyünüz kimi yanğınlar alovlamaqda davam edir. Havanın isti küləkli olması yanğını daha da şiddətləndirir. Hazırda Fövqəladə Hallar Nazirliyinin texnikaları, kənd sakinləri, öz şəxsi texnikaları vasitəsilə burada şumlama işi aparırlar ki, ərazi kəndə doğru təhlükəsizlik təmin olunsun, yanğın mühafizə olunsun, kəndin ərazisinə keçməsinin qarşısı alınsın. Hazırda helikopterlər vasitəsilə də yanğının söndürülməsinə çalışılır. İstəyərdim ki, operatorum Elşad Heydərov görüntüləri sizə şərhsiz təqdim eləsin. Qeyd edeyim ki, bu ərazidə sumaq kolları var. Hansı ki, sumaqlıq ərazisi yanır deyilənlərə görə, kənd sakinlərin dediyinə görə və hazırda da gördüyünüz kimi kənd sakinləri də digər tərəfdən yanğına müdaxilə edirlər. Bu ərazilərdə yanğını nə zamanda müşahidə etməyə başladınız? 2-3 gün bundan qabaq atam.
3-4 gün. Yani onda 3-4 gün evvel hansı ərazidəydi yanğınlar? Yanğınlar atamda Üstünlo kəndi, oradan düşüb bələ gəlirdi bir də ki meşənin tən ortasından. Bura Qubanı indi Vəlvələ kəndi ərazisi sayılır. Bəli, bəli, Vəlvələ ərazisi. Bir də ki yuxarıda Talabı qışlaqdır. Talabı kəndinin üstü yanır. Burada təsərrüfatlara ziyan dəyibmi? Məlumatınız varmı? Bəli, bəli, yuxarı kənddə evlər yanıb, tövlələr yanıb, nə qədər xeyli. Deyib təsərrüfata deyib ziyan, bəli. Kənd cəmaatına deyib ziyan. Üstünlo kəndi, qış binələr kəndi var orada. Sonra yuxarıda Xaroşo kənti var orada. İndi Çiçi kənti də hazırda yanır. Zeyvədən Çiçiyə doğru keçib. Cavid, gördüyünüz kimi hazırda biz də ATV xəbər olaraq Şabranın Zeyvə kəndindən və Gilvar kəndindən Şabranın Zeyvə və Gilvar kəndlərindən istiqamət götürdük Qubanın Vəlvələ kəndinə. ATV xəbər komandası olaraq istədik hadisə yerindən görüntüləri sizinlə və tamaşaçılarımızla paylaşaq. Bizdən bu qədər. Digər yerlərdə baş verərsə, əgər hər hansı bir xoşa gəlməz hadisə, tamaşaçılarımızla və sizinlə bölüşməyə çalışacağıq. Çox sağ olun, ətraflı məlumat üçün təşəkkürlər. Hörmətli tamaşaçılar, bu saat olan xəbərlərimiz bunlar idi. Efirimiz isə İslamiyadan Nicmalı ilə davam edir. İzləməyi unutmayın. Sağ olun, sağ olun.